Salam dəyərli izləyicilər. Bu dəfəki videomuzda 10-cu sinif ədəbiyyat testinin davamı olaraq birinci yarım il üzrə test tapşırıqlarının B variantının cavabları ilə tanış olacağıq. Birinci sualımız belədir. Şah İsmail Xətayinin Dəhnəmə əsərindəki Bahariyə hissəsinə aid deyil. Doğru cavab D variantıdır. D variantındakı beyt aşiqin əhvalı hissəsinə aiddir. 2-ci sual. Klasteri tamamlayan fikri müəyyən edin. Dəhnəmə poemasında iki dənə fikir verilmişdi ki, həmin fikirləri biz davam etməliyik. A variantı. Məşriquə pəri olduğuna əsərdə real eşqə yer verilməmişdi. Bu doğru fikir deyil. Ümumiyyətlə Dəhnəmə poemasındakı məhəbbət həm real, həm də ilahi məhəbbət kimi təsvir olunur. B variantı Səba Aşiq ilə məşuq arasında vasitəçilik edərək 10 məktub aparır. Yanlış cavabdır. Çünki Səba cəmi 4 məktub aparır. 1-ci, 2-ci, 3-cü və 10-cu məktubları aparır. C variantı Aşiq eşq dərdinə tutulanları səbirsiz olmaqda günahlandırır. Əvvəl Aşiq eşqə tutulanları əbləh adlandırırdı. Bu da yanlış cavabdır. Bütün əzablara dözən aşiq sonda sevgilisinə qoşula bilmir. Ümumiyyətlə əsərin sonu nikbin sonluqla bitir. Yəni aşiqlə məhruqənin qoşulması ilə bitir. Ona görə bu da yanlış cavabdır. Testimizin cavabı E variantı. Səbir və iradə ilə məqsədə çatmağın mümkünlüyü ifadə olunur. Bəli, aşiq sonda məhruqəyə ona görə qoşulur ki, səbirli, dözümlü oldu. 3-cü sual. Peyzaj yaradarkən müəllif hansı nümunədə insana məxsus əlamətin təbiətə köçürməsindən istifadə etməmişdir. Burada söhbət köçürmə deyəndə istiarə, yəni metafordan gedir söhbət. Hansı nümunədə metafor yoxdur? A variantında 100 dürlü qaba geyib çəmənlər. Çəmənlərin geyim paltar geyinməsi bu köçürmədir. A-nı çıxdıq. B variantı. Süsən qılıç aldı, bit xəncə. Süsənin, yəni gülün qılıç əlinə alması Bu da metafordur. Bunun da çıxdıq. C variantı. Al ilə yaşıl geyindi bağlar. Bağların paltar rəngli paltar geyinməsi bu da metafordur. D variantı. Sərf öz ayağına sayə salmış. Sərf ağacının ayağı olmur, gövdəsi olur, kökü olur bitkilərin və ayağına kölgə salması bu da metafordur. E variantı testimizin cavabıdır. Quzladı qoyun, töküldü döllər, yaylaq həvəsini qıldı ellər. Qoyunların quzulaması, yəni quzu balalarını dünyaya gətirməsi, ellərin yaylaq həvəsinə düşməsi, bunlar həqiqi mənadadır. Həqiqi mənada olduğuna görə də bu nümunədə metafor yoxdur. 4-cü sual. Şəxs Məhəttayinin əsətnamə əsəri haqqında sə fikrini müəyyən edin. Səfkir burada D variantıdır. Əsərdə geniş əhvalat, süjet xətti var. Yanlış cavabdır. Süjet xətti geniş deyil. Burada ağsaqqal obrazı var ki, onun dili ilə gənclərə bir sıra nəsihətlər verilir. 5-ci. Nəsihatnâme məsnəvisində şair gənclərə nələri tövsiyə edir? Doğru cavab 5-də B variantıdır. 1-ci. Yaşlıları hörmət etməyi, 4-cü. Allahı sevməyi və 5-ci könül yığmamağı. 6. Nümunənin janrını müəyyənləşdirin. Əgər nümunəyə diqqət etəsək, hər misrada 8 heca var ki, 8 hecalı şeir janrımızda qəraylıdır. 6-da doğru cavab D variantı. 7. Şeir haqqında fikirlərdən biri səhvdir. İşq ucunla tapdı xətalar məni, qul deyə həbəşdə satalar məni, qoyub top ağzına atalar məni. Bəlkə canım bu azarı çəkməyə. Şeirdə misraların, misradakı hecaları sayın diqqət eləsək, 11 hecalıdır. 11 hecalı olduğuna görə və qafiyə quruluşuna diqqət etsək, b b b a şəklində qafiyələndiyinə görə bu qoşma janındadır. A doğrudur. Qoşmanın orta bəndi də bu da doğru fikirdir. Çünki İkinci bəndimiz ABCB şəklində qafiyələnir. Burda isə bu şəkildə qafiyələnməyibdi. Deməli, həqiqətən də orta bənddir. C məhəbbət mövzusundadır. Bəli, eşq ə, ucubatından ə, lirik qəhrəmanı bir sıra dərdlər, bəlalar başının çəkdiyindən məlumat verir. Hecəvəzindədir. D variantı bəli, qoşmalı hecavəzində yazılıb, doğrudur. E variantı yanlış cavabdır daxili bölgüsü 6 5 şəklindədir. 1-ci, 2-ci, 3-cü misralar bəli, 6 5 şəklindədir. Lakin sonuncu 4-cü misra 6 5 şəklində deyil. Çünki biz bilirik ki, heca vəznində bölgü bütöv söz prinsipinə əsaslanır. Amma 4-cü misrada e, 6 5 şəklində əgər bölgü aparsaq, onda bütöv söz prinsipi pozulmuş olar. Ona görə də doğru cavab E variantıdır. 8 Füzulinin Leyli və Məcnun poemasına bağlı yanlış fikri müəyyən edin. Doğru cavab E variantıdır. Əsərdən parça: "Eşk idi ki oldu hüsnə mail, hüsnü nə bilirdi tifli qafil." Açıklamasını belə veriblər: "Eşk idi ki bu uşağı ağlar qoydu, axırda ayağını eşk tələsinə bağladı." İzahat yanlışdır. Çünki əgər diqqət eləsəsəz eşq idi ki, oldu Hüsnə mail. Yəni gözəlliyə meyl göstərməsinin səbəbi eşq idi. Yəni bu uşaq tifli qafidir. Yəni bu uşaq Hüsnündən gözəllikdən nə anlayır? Doğru izahat bu şəkildə olmalı idi. Ona görə də 8-də testimizin cavabı E variantı. 9. Elven -El diaqramında yol verimsiz səhfli düzəltmək üçün hansı fikirlər yerini dəyişməlidir? Doğru cavab C variantıdır. Ki. Mövzu cəhətdən iki qrupa ayrılır. Nağıllar mövzu baxımından 3 e, qrupa ayrılır. Bu yanlış cavabdır. Dastanlar amma 2 qrupa ayrılır. Bəli, dastanlar məhəbbət və qəhrəmanlıq deyə 2 yerə ayrılır. Və 4. Xeyir və şərin mübarizəsi əks olunur. Bu nağıllara xüsusiyyətdir ki, 2 ilə 4-ün yerini dəyişsək, e, testimizin doğru cavabı alınmış olacaq. 10. Fars dili Azərbaycan poeziyasının ilk görkəmli nümayəndəsi Y variantı Qətran, Təbrizi 11-ci əsrdə yaşamışdır. Əfsəläddin Xaqan 12-ci əsra aiddir. İmadəddin Nəsimi 15-ci əsra aiddir. Nizami Gəncəvi 12-ci əsr, Qazi Bərhânət də isə 14-cü əsra aiddir. 11. İntibah poeziyasının zirvəsi sayılır. Əgər sualı diqqət eləsək, bizdən tələb olunan poeziya, yəni lirik növdə yazılan əsər istənilir. A variantındakı Xamsa poemadı epik növə aiddir. C variantında Dəstə epik lirik növə aiddir. E variantında Ləli və Məcnun poeması yenə epik növdür. Köroğlu eposu dastanıdır ki, epik lirik növə aiddir. B variantı testimizin cavabı olaraq Füzulinin divanı lirik növdə yazılmış şeirlərdən ibarətdir. 12. Həmzənin qıratı qaçılması qolunda belə epizod yoxdur. Doğru cavab E variantıdır. Köroğlu'nun fəndfəlindən baş açmaq olmaz. Gecə vaxtı qoşunu tələyəyə salarıq. Bu isə Bolubəy hissəsə boyundandır ki, Bolubəy qolunda Mehdar Murtuzla Bolubəyin arasında keçən dialoqdan verilmiş bir hissədir, parçadır. 13. Həmzənin qıratı qaçırması qolunda belə epizod var. A variantı ilə B variantı Bolubəy e, qolundandır. J və D variantları Düratın itməyi qolundandır. E variantı isə Həmzənin qıratı qaçırması qolundandır. Mən bilirəm ki, sən bu üç şeyin üçünü də mənə verən deyilsə. Bu Həmzənin dilindən Həsən Paşaya deymiş sözlərdir ki, qıratı gətirməsi əvəzində Həsən Paşadan ə, qızı ə, qızını, kiçik qızını özünə istəmişdi. 14 fikirlərdən biri Avesta ilə bağlıdır. Doğru cavab E variantıdır. Kitab Xeylə şəri mübarizəsindən bəhs edir. 15. Altına xaç çəkmiş Misirada bədəillik hansı vasitələrlə yaradılmışdır? Altına xaç çəkmiş Misiramız vətən dara düşdü o ağır günə. Burada ağır gün epitetdir, məcaziliyi var. Vətənin dara düşməsi əslində ad dəyişmə var burada. Yəni vətən deyil, vətəndə yaşayan insanların dara düşməsindən gedir ki, söhbət. Bu da metonimiya hesab olunur. 15-də doğru cavab C variantı. 16-cı sualımız yoxdur. Burada texniki səhv var, boşluq var. 17-ci sual. İstəmirəm adımı çağırsınlar Xaqani Deməklə şair hansı fikirləri ifadə etmək istəmişdi? Misranın davamı olaraq, "Bir yadızdadırsa mən yoxsullar şairi Xalqaniyəm, Xalqani kimi davam edir." Burada şair zəhlim şaxlardan üst çevirdiyini və sadə insanlara sığındığını bildirir. Doğru cavab 17-də 3-nə 4. 18-ci sual. Dastanı poeymadan fərqləndirən cəhət. Doğru cavab C variantıdır. Dastan şifahnə xalq ədəbiyyatına aidddir, poema isə yazılı ədəbiyyata aidddir. 19. Xəşəsməxətayinin Dəhnəmə poeymasında ikinci məktubda nədən danışılır? Burada Səbanın ə, ikinci məktubda Səbanın aşiqin yanına gəlməsidir ki, məşquğanın Səba ilə necə rəftar eləməsindən söhbət gedir. Doğru cavab D variantı. 20-ci sual. Molla Pənah Vaqif baxrədifli gəzəndə insanların nədən ibrət almağa çağırır? 1. zamanın pis gəldişindən və qəddar hökməndarlığın aqibətindən. Çünki əgər bilirsinizsə, Ağaməmməd Şah Qacar Vaqifi oğlu ilə birlikdə zindana atır, onun ölüm fərmanı verir ki, səbablar dar ağacına asılacaq, lakin gecəyikən Ağaməmməd Şah Qacar özü öz ə, tərəfdarları tərəfindən yaxın bildiyi iki adam tərəfindən gecəyə qətllə yetirilir və Vaqif oğlu ilə birlikdə ə, zindandan xilas olmuş olur. Doğru cavab 20-də 1-nə 2, A variantı. 21. Altından xətt çəkilmiş misrada şairin ifadə etmək istədiyi fikir. Əski olmayasan sən adam pəri. Sən o burada tərif mənasındadır. Yəni tərifdən əksi olmayasan. Doğru cavab 21-də Y variantıdır. 22. Uyğunsuzluğu müəyyənləştirin. A. Gül, ən azlı səhər, sevdalı səhər, metafor. Bəli. Səhərin gülməsi, yəni ona gül deyə əmr eləməsi, söyləməsi bu metafordur. B. Könlüm ayrılar mı ana vətəndə? Bu bədii sualdır. Doğrudur. C. Qurtardı, qurtardı son imtahanda. Epifora yanlış cavabdır. Çünki epifora Məsələn, cümlənin sonunda edilən təkrarlardır. Anafora isə misanın əvvəlində edilən təkrarlardır ki, ona görə də 22-də doğru cavab C variantıdır. 23. Klasteri tamamlayabilən fikirləri müəyyən edir. Divan toplu cəm deməkdir və şairin dirilik əsərlərinin, şeirlərinin məcmusudur. 23-də doğru cavab yalnız 3-dür. 24. Nümunəyə əsasən doğru fikirləri müəyyən edir. Köçər ellər düşərsəndən aralı firqətində gül nərginin saralır. Ələskər məcnun tək yardan yaralı, gəzərsəndə dərtli nalalı dağlar. Qoşmanın son bəndidir. Bəli, doğrudur. 1i götürdük. 2. Təbiət mövzusundadır. Bəli, Aşq Ələskərin təbiət mövzusunda. 2. Dağlar adında qoşması var. Doğrudur. 3. Üç, 3-cü misrada təşbih işlənmişdi. Bəli, 3-cü misradan məcnun tək ə, sözü təşbih yaratmışdır və doğru cavab olaraq 24/123-ü götürürük. 4 niyə yanlışdır? 4-cü misradan metafor vardı. 4-cü misrada köçürmə istiaryı yoxdur. Yəni insana məxsus əlamətin təbiət üzərinə köçürülməsi yoxdur. 5 bənddə əbət işlənmişdir. Epttə bədi təyində deyilir. Hər hansı bir sözün ə, gücünü güvətləndirmək üçün ona əlavə bir sözün artırılmasıdır ki, bu misraların heç birində də buna rast gəlmirik. 25. Fəzəlinin məni candan usandırdı. Qəzəlinin diri qəhrəmanı, aşiq hansı cəhətdən diqqəti cəlb edir? Əzab keçdi, bəli işdən əzab çəkir, sədaqətlidir. Bəli, eşkindən usanmır. Məşquğun istəmlərlənm bezmir. Bu da doğru cavabdır. 1 2 3. 26. Metafor işlənmiş nümunələri müəyyənləşdirin. 1. Hamıya bəxşişlər paylaşan bağlar. Bağların ə, hədiyyə paylaşması insana məxsus əlamətdir ki, köçürmə var burada. 1-i götürdük. 2. Qorxunc əjdaha tək gecə qapqara. Burda əjdaha tək təşbih yaratmışdı. Metafor yoxdur. 2 iki. Lakin ə, ikinci misrada qatı bir qaranlıq çökdü yollara. Buradan isə metafor yoxdur. 3 Gülə hücum etsə payız rüzgarı. Ə, küləyin gülə hücum çəkməsi, hücum çəkmək, yəni bu da canlıyə məxsus əlamətdir. Ə, ona görə burda da metafor işlənmişdi. 1-dən 3 testimizin cavabıdır. 27. Uyğunluğu müəyyən edin. Sürjət və kompozisiya. Sürjətə aid olanlar: ekspozisiya və kulminasiya. Yəni 1-ə aiddir C və D. Kompozisiyanın ünsürləri isə lirik haşiyə və proloqdur. 2-yə aiddir A və B. Paraditerit isə obrazların xarici görkəmlini sözlə ifadəsidir ki, buna aid bunların heç biri, yəni sürjətlə kompozisiyanın heç birinə aid deyil.